Amerika Birleşmiş Ştatları rəsmi olaraq Paris iqlim sazişindən çıxdı. Qalan News xəbər verir ki, bu ölkənin BMT-yə ötəliklərdən çıxmaq istəyi barədə bildiriş verməsindən bir il sonra həyata keçirilib. Ağ Ev rəhbəri Vaşinqtonun sonradan daha əlverişli şərtlərlə müqaviləyə yenidən qoşula biləcəyini deyib. Paris iqlim sazişi 12 dekabr 2015-ci ildə iqlim dəyişikliyinə dair çərçivə konvensiyasının 11-ci konfransından sonra qəbul edilib. Sazişə əsasən iştirakçı ölkələr planetdəki ortalama hərarətin sənaye öncəsi dövrlə müqayisədə 2100-cü ilədək Celsius üzrə 2 dərəcədən çox artmasının qarşısını almaq razılığına gəliblər. Sənəd xüsusilə istixana qazlarının azaldılmasını nəzərdə tutur.